Yanvar-oktyabrda Azərbaycanda 9 milyard 728 milyon manat dəyərində kənd təsərrüfatı məhsulları istehsal edilib. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 3,2% çoxdur. Son bir ildə ölkədə istehsal olunmuş bitkiçilik məhsullarının dəyəri artaraq 5 milyard 304, heyvandarlıq məhsullarının dəyəri isə yüksələrək 4 milyard 424 milyon manata çatıb. Bu il noyabrın 1-nə kimi ölkədə dənli və dənli paxlalı bitkilər üzrə orta hesabla hər hektardan əldə edilmiş məhsul 3,4 sentner təşkil edib. Bundan əlavə məhsulu toplanmış 3,4 min hektar qarğıdalı sahəsindən 232,7 min ton məhsul götürülüb. Yığım başlanandan sahələrdən illik müqayisədə 2,4% çox kartof, 1,4% çox tərəvəz, 1,9% çox bostan məhsulları, 3,5%-dən çox meyvə və gilə meyvə, 1,7%-dən çox üzüm, 3,2%-dən çox pambıq yığılıb. Artıq təsərrüfat ilinin sonuna yaxınlaşırıq. İki istiqamət üzrə fəaliyyətimiz davam edir istehsal baxımından. Bunlardan biri artıq pambıq yığımı, Respublikada pambıq yığımı gedir və bu il Respublikanın 16 rayonunda pambıq əkini aparılıbdır və artıq 275 min tondan artıq məhsul yığılaraq tədarük məntəqələrinə təhvil verilib və hava şəraiti imkan verəcəyi təqdirdə sahələrdə məhsul boldur və biz bu məhsulu hamısını optimal müddətdə yığıb tədarük məntəqələrinə təhvil verəcəyimizi düşünürük. Oktyabrın sonuna dək ölkədə sahəsi 1,6 min hektar olan 3117 vahid istixana fəaliyyət göstərib. Ötən ilin eyni dövrü ilə müqayisədə istixanalarda yerləşdirilən əsas məhsullardan olan pomidorun istehsalı 14% artaraq 318,2 min ton. Xiyarın istehsalı 37,9% artaraq 25 min ton olub. Hazırda təsərrüfatlarda 2023-cü ilin məhsulu üçün müvafiq işlər görülür. Gələn ilin məhsulu üçün 344,9 min hektar sahədə dən üçün payızlıqlar səpilib. Ondan 197,7 min hektarı buğda, 154,1 min hektarı arpa və 0,1 min hektarı çovdar təşkil edir. Məhsuldarlıq özünü ixracın artımında da göstərib. Qeyri-neft-qaz ixracının tərkib hissəsində əhəmiyyətli yer tutan aqrar sənaye məhsullarının yaratdığı əlavə dəyər ötən ilin müvafiq dövrü ilə müqayisədə 17,6% artıb. Aqrar və aqrar sənaye məhsulları üzrə birgə ixracın statistik dəyəri 591,5 milyon dollar təşkil edib. Yanvar-sentyabrda ixrac edilən meyvə-tərəvəz məhsulları aqrar məhsullar qrupunun 92,9%-nə bərabər olub. Təxminən yanvar-oktyabr ayları ərzində 680 milyon dollar ekvivalentində məhsul ixracı qeydə alınıb ki, bu da ötən ilin müvafiq dövrünə müqayisədə 4%-dən çoxdur və kifayət qədər bu ciddi bir rəqəmdir. Biz ümumilikdə aqrar və aqrar sənaye məhsullarına bircə baxdıqda bunun təxmini olaraq ixracı 672 milyon ABŞ dolları təşkil edir və yalnız aqrar məhsulların tərkib hissəsinə baxdıqda isə burada təxmini olaraq 524 min ton həcmində 528 milyon ABŞ dolları dəyərində aqrar məhsulların ixracı həyata keçirilmişdir. Bildiyiniz kimi aqrar məhsulların İxracının əsas hədəf coğrafiyası Rusiya Federasiyasıdır. Nəzərə alsaq ki, 2023-cü ilin dövlət büdcəsində kənd təsərrüfatına cari ilə müqayisədə 20,6% çox vəsait ayrılıb. Eləcə də vergi məcəlləsində nəzərdə tutulan dəyişikliklərdə aqrar sektor istehsalçıları üçün güzəştlər planlaşdırılır. Növbəti mövsüm bu sahədə gəlirlik yüksələcək.